Qurban Allah'a Ukrayna pabı ditləsin. 3 tane yaxşı koç saxlayıram. Bütün əskərlər de demişim. Əskərlər özləri de bilirlər. Oturup burada gələn gedənə bir hafta yemek içmek havayı olacak. Ukrayna'nın Donbas vilayetinin Konstantinovka şehrinde balaca kafesi olan Aslan Xatmazlı Cavid Abbasov bizimle söhbətinde müharibənin dəhşətlərindən danışır. Cavid Abbasov 23 ildir Konstantinovka şehrinde yaşadığını qeyd ederek bunları söyler. Burada bizim mangalımızdır. Burada yemekler pişirik, pişirmişik. Daha birinci müharibə başlayan günden indiyə kimi lazım olanda vayenler için pişirik. Bütün ac olan millet var. Gəlir, Daxspor gəlir, səhərlər gəlir, olay vaxt ABD gəlir. Nesə yemek o. Biz öz şotumuzdan adenli cəmata veririk. Döyüşlərin ilk günlərindən Ukraynalı hərbiçilərə və imkansız yerli sakinlərə kafesində pulsuz xidmət göstərən Cavid işğalçı müharibənin tezliklə başa çatmasını arzulayır. Ukrayna udmalıdır. Biz bu nadejdanı gözləyirik. Bu hələ belə ola bilməz. Lazım ola gedib vuruşarı orada. Kimisə orada vuruşur. Azərbaycanlıdan var, Quruziyadan var. Gəlirlər yanımıza soldatlar da. Hər köməklik eləyirik. İmkan çatan kadar. Cavid Abbasov onlara yaxın istiqamətdə döyüşən Azərbaycanlı hərbçilərin də müdamatlı olarak onların kafesinə gəldiyini qeyd edərək həm yerlilərinə imkanları daxilində kömək etdiyini qeyd edir. Konstantinovka şəhərindən İdrak Cəmalbəyli, Amerikanın səsi üçün.